Salam, hörmətli Instagram və YouTube izləyicilərimiz. Bu günlər sizlərə Sabrat 1 qəsəbəsində 3 otaqlı həyət evini təqdim edəcəm. Ev 1,5 sotun içində tikilib. Yerdən kürsülüdür. Məktəbə, bağçaya, marşrut yoluna yaxındır. Sənədi bələdiyyə, qiyməti də 35 min manatdır. 3 otaqlı ev 35 min manat. Buzalıdır. Su, ışıq, qaz daimidir, kombi sistemi var. Bu da ikinci otağıdır. Yer laminatdır. Bu da üçüncü otaqdır. Detski otaqdır, detski. Bu da mətbəxdir. Hamam tualetidir bu. Burasdakı işıq yoxdur deyənə. İşığın şotikləri qoyulub. Sadəcə yandırmaq lazımdır. Bu da koridordur. Bu da həyəti.